Bakıda ağır yol nəqliyyat hadisəsi baş verib. Nikos Ayağı kimi tanınan blogger Nica Şakirli idarə etməni itirərək Porsche markalı avtomobili yük başına çırpıb. Hadisə gecə saatlarında Heydər Əliyev prospektində qeydə alınıb. Əraziyə polis əməkdaşları və təcili tibbi briqadası cəlb edilib. Qəza nəticəsində 37 yaşlı Ruslan Məmmədov dünyasını dəyişib. Hadisə nəticəsində xəsarət alanlar 29 yaşlı Şakirli Nicat, sağ yuxarı ətrafın dirsəkdən amputasiyası, 23 yaşlı Rüstəmov Fəxri isə sağ əlin kəsilmiş yarası diaqnozu ilə təbibin tabeliyindəki tibbi müəssisələrinə təxliyə olunublar. Hazırda onlara zəruri tibbi xidmət göstərilir.